Rusiyada gərginləşən epidemioloji durum Rusiyalıları vaksinasiyaya məcbur edir, desək yanılmarıq. Çünki son həftənin nəticələrinə nəzər yetirsək görmək olar ki, COVID-19-a yoluxanların və bu xəstəlikdən vəfat edənlərin sayı durmadan artır. Ölkə rəhbərliyi isə virusun yayılmasının qarşısını almaq üçün bir sıra ciddi addımlara əl atıb. Belə ki, peyvənd olunmayanlar restoranlara, yataqxanalara buraxılmır. Sosial xidmət sahələrində işləyə və ölkəni tərk edə bilməzlər. Dövlət məmurları isə məcburi şəkildə peyvənd olunmalıdır. Bu səbəbdən peyvənd olunanların sayı son bir həftə ərzində 3 dəfədən çox artıb. Но, как вы видите, в последнее время кампания по вакцинации разворачивается и идет усиленными темпами. Son vaxtlar gördüyünüz kimi vaksinasiya prosesi sürətləndirilmiş templə aparılır. Biz hazırda olduğumuz tibb məntəqəsini götürsək görərik ki, vaksina olunanların sayı 3 dəfədən çox artıb. Bugündən isə bizdə vaksinasiyanın yeni dalğası başlayır V2. Ona görə də hazırda peyvənd prosesinə maraq çoxdur və peyvənd olunanlar da çoxdur. Достаточно большой интерес и достаточно большое количество вакцинированных. Vaksinasiya üçün yaradılmış tibb məntəqəsində apardığımız çəkiliş zamanı biz də peyvənd olunmaq istəyənlərin uzun növbəsinin şahidi olduq. Könüllü şəkildə vaksinasiyaya gələnlər indiki anda bunun vacib və qaçılmaz olduğunu bildirdilər. Yeni uşağım dünyaya gəlib. Yoldaşım da evdə oturur. Ona görə də evə virus aparmaq istəmirəm. Mən isə hər gün işə gedirəm. İlk növbədə bu çox vacibdir. İşdən də tələb edirlər. İndi özümü yaxşı hiss edirəm. Qeyd edək ki, Rusiyada son günlərin yoluxma statistikasında rekord rəqəmlər günbəgün yenilənir. Son sutka ərzində isə COVID-19-dan ölənlərin sayı 700 nəfəri keçib. Bu da pandemiyan ilk günlərindən bəri məlum olan statistika üzrə maksimum göstəricidir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.